Qəsən də mənim yanımda olsun. Biz ikimiz uzandıq mayısından. Bunu elə ki, öz üstümüzdə qoyduq ki, bu yerdə üşüməsin də. Bəlkə də yer bunu üşüdür. Getdikcə buca üşüdü. Üşülməyi titrətməz. Məni qoyun yerə, məni qoyun yerə. Uca səhər-səhər olar. Bəlkə də 6-da olur. Açılırdı səhər-səhər, açılmaq istəyirdi. Uca bunun vəziyyəti getdikcə dəyişdi. Getdikcə halsızlaşırdı Aqil. Artıq hər şey onun gözündə adiləşirdi. O, azacıq gözlərini aralayıb bir-bir yoldaşlarını gözdən keçirdi. Pıçıltıyla yalnız bunu deyə bildi. Mən qızımla bu həyat Mən atamın doğum günü iyulun 30-udur, amma mən bir gün öncə atama elə bir Allahdan bir hədiyə olaraq göndərilmişəm. İlk doğum günümə atamla bir yaşımı qeyd elədik. İyulun 30-u öz ad günündə həm mənim ad günümü, həm öz ad günün keçirdi. Bir həftə sonra atam şəhid oldu. Yəni o gündən sonra Yəni, doğum günləri keçirməmişəm. Yəni, hər şey bir yaşımda bitdi. Günayıma yaxşı baxarsınız. Yanıma bir silah qoyun gedin. Bir daha buralara gəlməyin. Bu, onun dostlarına son sözü oldu. Beləcə, vətən, torpaq uğrunda bir cəsur, Qorxu bilməz həm vətənimiz də əbədiyyətə qovuşdu.